buradayım. Tamaşaçılar, Bərdədəyəm. Mənə Bərdədən bir nəfər yazdı ki, bir ailə var, çox ağır vəziyyətdə yaşayır. Ana ruhi psixoloji dispanserdə uşağa baxan atadır və bir daxmada yaşayırlar. Ona görə mən də Bərdədəykən bu ailəyə də baş çəkmək, bu ailənin vəziyyəti ilə maraqlanmaq üçün həmən söylənilən ünvana gəldim. Ünvana gələrkən, yəni həqiqətən də dəhşətli bir görüntü ilə üz-üzəyəm. Uşaqların atası sizsiniz? Bəli. Neçə yaşı var uşaqların? Birinin 9, birinin 6. Özünüzün neçə yaşı var? Özümün 71. 71 yaşınız var? Hə. 9 yaşında uşaq? Bəli. 9 yaşında gələdi, 6 yaşında da gələdi. 6 yaşında da bu. Gecə ailə qurmuşsunuz? Yox, gecə olmuyor. Xanımınız hanım? Yoxdur, darxanada da. Oradan gəlib anası gələ, haradan boşandı aralar üçün. İndi uşaqlar tölüyü üstündə çıxıb gedir. Amma deyirsən ki, xəstəxanadadır, hara çıxıb? Xəstəxanada dedi, oradan çıxarış gətirmişlər, indi ərə gedir. Uşaqlar tölüyü gedib ərə, uşaqlar da qalmaq məhzəndə. Gəl xəstəxana deyirsiniz, gəl ailə. Ailə orada bir gedib birinə, Bərdədən tapıb gedib ərə. Xanımının adı, soyadı nədir? İntizar. Yaxşı, bu uşaqların günahı nədir ki, onu siz və siz xanımınız bu vəziyyətdə? Nə bilim, da 7 uşaqları yol aparıb, kanala atırdı, yoldan götürüb gəlmişlər qızı. Gədə də yanında hərlənirdi. Əldən aldım, dedim, gecə Allah göstərim, yatanda bir zəfər getirir uşağı da. Sənə söz uzatdı, kim görürdün, deyir ki, ailəm buradan geçdi, oradan geçdi, bir elədi, her elədi. Dedim, qardaş, ölçəsini gələmirəm, neyini, manası da yadırmır, başı da yadırmır. Heç kim yadırmır, indi də qalmışam belə. Nə varım ki, imkanım yox. Bu uşaqları sığınacağa yerləşdirək, dövlət müəssisəsinə yerləşdirək. Bu şəkildə siz uşağa mı baxacaqsınız? Vallahi. Yaxşı, gəlsin, kimsə kömək eləsin, bir ev tiksə, nə bilim, bir probleminizi həll eləsə də, axı siz uşağa baxan deyilsiniz, ay qardaş, ay ata. Yox, onu siz eləmirəm. Uşağa baxmadan özüm baxıram uşağa. Yaxşı, başqa kim var sizdən, başqa heç kim? Heç kim, heç kim. Bir siz? İki uşaqdır, bir də mənim. Heç kəs yoxdur? Yox, yox, heç kim. Qardaşım, bu uşağı buradan mən qoyub gedə bilmərəm. Bu düzgün deyil, bu şəkildə siz uşaq saxlayırsınız. Küçüm daha çox, küçüm bu yüzdən bütün hatalarım. Övünməm bu yüzdən, bu yüzdən kendimi özel, önemli zannetmem. Küçüm daha çox, küçüm. Belə bir şəraitdə uşaq mı saxlanılır? Bu nə biabırçılıqdır? Nədir bu uşaqların günahı? Bu yüzdən kəndimə hala güvənsizliyim. Nə qədər az yol almışım, nə qədər az yolun başındaymışım məyər. Elimdə yalandan kocaman rengarenk geçici oyuncak zaferler. Ne karar az yol almışım.
kalmışım ne kadar az. Yolun başındaymışım meğer. Neçe yaşın var oğlum? Ha? Ana haradadır? Gitti. Hara gitti? Anasının yanına. Anasının yanına? Neçe vakti görmürsen ananı? İsteyirsen ananı. Aparım oru, sen ananı yanına aparım. Ha oğlum? Kim bakır size? Atam. Okuyursunuz? Mektebe gelirsiniz baba? Yok. Bu hakikaten ben dehşet içerisindeyim. Siz ne yiyorsunuz? Ne yiyipler, ne içipler? Ne var? Hansı yemek var? O uşaklar yemek yiyip mi bugün? Kardeşka güzelmişsin. Hiç düşünürsünüz mü ki başınıza bir şey gelse bu uşakların talihi nece olacak? Bunları dünyaya getirirken niye dert edemirsiniz? Ne de onların günahı? Nedir? Onların bütün hayallerini, bütün arzularını, bütün geleceklerini, hamısını mahvediyorsunuz. Sizin gibi valideynler. Artık dayanabilmirem, yüreğim partlıyor. Lazımdı size bu yaşta uşak. Onun travmasını görürsünüz mü? Ne inirsiniz siz? Oh, vay beni ağlarım. Aman Zeyno. Babam, sen o kadar güzelsin ki seni burada ben koymak istemiyorum. Götürmeyi istiyorum özümden. Gidin kızım. Güzelim, bu güzellikte körpe. Ne inirsiniz siz, ne inirsiniz? Bu körpelerin hayatlarını mahvediyorsunuz. Allah'ım dayanabilirim artık. Sekine, beni tanıyırsan, benim adım nedir? Hoşgene. Nedir? Hoşgene. Sekine, ben harda görmüşsem? Harda. Hı? Sen beni harda görmüşsem? Güzel balam, seni bize aparmak istiyorum. Gidek, her şey güzel olacak. Güzel giyimler alacağım sana. Güzel ata da yanına gelip gidecekti. Ata da olacak sizinle, tamam? Razısan? He? Sekine, geçenki oyuncakların. Koşkeden kala ne alsın sana? Ne? Ayıcı? Ayı alacağım, tamam ya. Ağlama. Ben tanıdın. Benim adım neydi? Koşkeden kala. Bak oğlum, ben size kömek etmek istiyorum. Güzel bir hayat, güzel... Her şey çok güzel olacak. Gidelim beraber. Yedimin hemen adamın yanında kaldı. Biz seni atandan ayırmayacağız ki. Atan da gidecek. Atan da gidecek, bacın da. Ama daha güzel yerde yaşayacaksınız. Güzel yerde yaşayacaksınız. Ha? Televizyonumuz ne olacak o da? Televizyonunuz? Ondan daha güzel televizyon alacağım size. O televizyonu da götüreceğim. Beraber gidelim. He?
Hay Allah. Düştü kollar iki yana, doyamadı gözler ona. O yiğidin günahı ne? Hele kardeş, söyle kardeş, nasıl diler gözlerde yaş? Olmaz olsun böyle savaş. Çocukların bir şey diyeceğim. Ben 6. gün özüme gelebilmedim. Mənim bilirəm ki, indi ekran qarşısında əyləşən tamaşaçılar da mənim 6-cı gün keçirdiyim hissləri keçirir. 71 yaş. Kimdir bu qadın? Bu intizar kimdir? Mən xahiş edirəm. Mən tapa bilmədim. Deyirlər ki, bilinmir o kimdir, nəçidir, nömrəsi hardadır. Kişi belə bilmədi. O qadını tanıyan bilən varsa bir zəng eləyin. Mən bu qadını görmək istəyirəm. Həqiqətən mi bu psixoloji problemi var? Xəstəxanada mı yatır? Yoxsa başqa kişiyə ərə mi gedib? Bunu bilmək istəyirəm. Bəlkə yalandır bütün bu deyilənlər. Bəlkə həqiqətən də o qadının əlindən uşağı alınıb. Bəlkə mən çox xahiş edirəm. Tanıyan bilən varsa zəng eləyin.